Ukraynanın bir sıra regionları yeniden hücumlara məruz qalıb. Rəsmi məlumatlara görə Krivoy Rog ve Kramatorska raket zərbələri indirilib. Krivoy Rog'da sənaye infrastrukturu obyektinin hədəf alındığı bildirilir. Təfərrüatlar açıqlanmır. Kramatorska isə 4 raketin atılması nəticəsində 40-a yaxın evə ziyan dəyib. Dnepropetrovsk vilayətində isə İran istehsalı olan 5 dronun zərərsizləşdirildiyi bildirilir. Yerli kütləvi informasiya vasitələrinin məlumatına görə bir neçə həftə idi ki, Rusiya tərəfi İran dronlarından istifadə etmirdi. Yeri gəlmişkən DPA agentliyi Rusiyanın yenidən İrandan yüzlərlə dron və ballistik raket sifariş verməsi ilə bağlı məlumat yayıb. Bu arada Amerika Birleşmiş Ştatları Rusiyadakı aviabazalara endirilən zərbələrlə bağlı mövqeyini açıqlayıb. Dövlət katibi Anthony Blinken bildirib ki, Amerika Birleşmiş Ştatları Ukraynanı Rusiya ərazisində zərbələr endirməyə sövq etmir. Bununla belə Blinken qeyd edib ki, Ukraynalıların hər gün üzləşdiyi çətinlikləri başa düşmək lazımdır. Dövlət katibi vurğulayıb ki, Birleşmiş Ştatlar və tərəfdaşları Ukraynalıların özlərini, öz ərazilərini və azadlıqlarını müdafiə etməsi üçün lazımi texnikaya sahib olmasını təmin etməyə də qərarlıdır. Qeyd edək ki, Rusiya aviabazalara hücumların Ukrayna Silahlı Qüvvələrinə məxsus pilotsuz uçuş aparatları ilə həyata keçirildiyini bəyan edib. Rəsmi Kiyev isə bu iddiaları təsdiqləmir. Fərda Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər.